Vətən müharibəsində qəhrəmancasına şəhid olmuş Lənkəran şəhər sakini kapitan Vüsal Quliyevin qız övladı doğulub. Döyüşlərə yollanmazdan əvvəl doğulacaq qızına ad da verib Vüsal Quliyev. Qızına Məryəm adını verilməsini istəyib. Pasiyentimiz Quliyeva Fərqanəni uşağından birlikdə evə buraxırıq. Biz çox sevinirik. Bizim şəhidimizin balası dünyaya gəlib, gözəl bir qızımız olub, çəkisi 2 kilo 860 gram, boyu 49 santimetr, apqar şkalası ilə qiymətləndirəndə 8-9 balla keysəri əməliyyatı vasitəsilə dünyaya gəlib. Fərqanənin 4-cü keysəri əməliyyatı idi, bir riskli əməliyyat idi, əlavə yanaşı müəyyən vəziyyətlər vardı. Çox şükür olsun Allaha ki, biz hər işimiz yaxşı, normal keçdi. Bugün də gözəl qızımızı evə yola salırıq. 3 gün öncə doğulan Məryəmi xəstəxana kollektivi evinə Azərbaycanın dövlət himninin sədaları altında yola saldı. ...35 illik ömrünün 18 ilini hərbiyə həsr edən qəhrəmanın ailəsi Vüsal Quliyevlə fəxr etdiklərini bildirdilər. Uşağın adını qoydu, Məryəm, biz heç müharibədən, heç vaxt bizə danışmayıb. Uşağın adını da qoydu, gedəndə atasına tapışırdı ki, Məryəmlə müqəyyət olasınız, bir dənə bu sözü bizə deyib. Fəxr edirəm öz övladımla, çox fəxr edirəm. Allah bütün şəhidlərə rəhmət eləsin, Allah ordumuzun canını da salamat eləsin, Ali Başkomandan başda olma şərtiylə ki, bunların qanı yerdə qalmadı. Torpaqlar düşməndən azad olundu. Məryəmi qarşılamağa ailə üzvləri ilə yanaşı atasının döyüş yoldaşları da gəlmişdi. 2006-cı Leydi Rəvan Aliyyət Məktəbdə bir yerdə oxuduq, məzun olduq. Və bizlə bir yerdə iştirak edən zabit, kursant yoldaşları hansı ki, burada iştirak edirlər. Yığışmaqda məqsədimiz şəhid qardaşımızın dünyaya gələn qız övladını qarşılamaqdır. Biz bununla fəxr duyuruq ki, hansı ki, Vüsal qardaşımız kimi bir çox şəhidlərimiz öz qanlı canı bahasına bu gələcəyimiz olan körpələrə azad ölkə firavan həyat qoydurar getdilər. Biz onlara borçluyuq, ruhlar qarşısında baş əyirik. Balaca Məryəm şəhid Vüsalın müqəddəs əmanətidir. Əmanətə beşik olmaq vəzifəsi isə bizim qucağımıza düşür.